Jetor Traveler, yəni T2 kimi tanıdığımız model artıq Azərbaycandadır və təqdimatı da bir neçə aydır olub. Azərbaycanda bu gün ən çox maraq göstərilən və diqqətlə izlənilən, eyni zamanda alınan bir modeldir. Babək prospektində Jetor Azərbaycanda 57.900 manata bu avtomobili əldə edə bilərsiniz. Avtomobilin yanacaq sərfiyyatı 8.8 litr, at gücü 254 at gücü və görünüşü də bu cür. İstənilən rəngdə bu avtomobili Jetor Azərbaycanda sifariş edə bilərsiniz və deyilən vaxtda da təslim alacaqsınız. Jetor, gələcəyə toxunmağı sevənlər üçün. Və biz Jetor Azərbaycanın təqdimatı ilə bu gün daha bir aktual mövzuya toxunuruq. Yol hərəkəti qaydaları ilə bağlı bilirsiniz, Jetor Azərbaycan avtosferazla birlikdə yol hərəkəti təhlükəsizliyi sahəsində təbliğat işlərinə də xüsusi diqqət ayırır. Bu gün biz nəqliyyat vasitəsinin cərimə meydançasına aparılmasına səbəb olan, amma əslində qanunla bu belə deyil bir mövzusuna aydınlıq gətirəcəyik. Söhbət nədən gedir? Brzqavik dediyimiz bir detala görə, eyni zamanda alın şüşəsində çat olur bəzən və avtomobilin mühərrikindən tüstü çıxır. Qara tüstü, ağ tüstü, nəcə. Yol polisi belə haqları aşırırlarıqda nəqliyyat vasitəsini cərimə meydançasına yerləşdirir və sürücülərdən də tələb edir ki, bu qüsur mütləq aradan qaldırılmalıdır. Biz sual qoyuruq ortalığa ki, cərimə meydançası alın şüşəsi təmir etmək üçün bir məkan deyil. Nə də o ağ tüstü və yaxud da qara tüstünü təmir etmək üçün bir məkan deyil. Eyni zamanda brzqaviki təmir etmək üçün də bir məkan deyil. Və biz İnzibati Xətalar Məcəlləsinin 96-cı maddəsinə baxırıq. Nəqliyyat vasitəsinin cərimə meydançasına aparılması halları sırasında bu xətalara görə nəqliyyat vasitəsini cərimə meydançasına yerləşdirmək halı yoxdur. Yəni, alın şüşəsində çat var, buna görə avtomobil cərimə meydançasına aparılmalı deyil. Brzqavik deyək ki, yerində yoxdur. Bu, əsasən, bu Sovet avtomobillərində, Rusiya istehsalı olan avtomobillərdədir və digər bir neçə ölkənin də modelində var. Yerində deyil, bu da cərimə meydançasına aparılmaya səbəb ola bilməz. Eyni zamanda avtomobilin mühərrikindən ixrac olunan zəhərli qazların miqdarı artıqdır, tüstü çıxır və s. Buna görə də cərimə meydançasına nəqliyyat vasitəsini aparmaq nəzərdə tutulmur. İnzibati Xətalar Məcəlləsinin 342.5-ci maddəsində belə bir bənd var. Konstruksiyanın digər elementlərinin nasazlığına görə sürücü 50 manat cərimə olunur. Vəssalam, qeyd etdiyimiz bu 3 xətanın 3-ünə görə də yalnız bu cərməni tətbiq etmək mümkündür. Alın şüşəsində çat var 50 manat, cərimə yazır, sürücü yaxşı ol. Amma belə də olmaz, yəni sürücüyə başa salmaq lazımdır ki, bu qayda pozuntusudur. Və yol hərəkəti haqqında qanunda da aydın şəkildə yazılıb ki, sürücü nəqliyyat vasitəsini texniki cəhətdən saz vəziyyətdə saxlamağa borçludur. Bu, sürücünün vəzifələrindən biridir. Ona görə də hesab edirəm ki, sürücülər bunları bilməlidir. Brzqavik yoxdursa təmin etmək lazımdır. Tüstü buraxılırsa zəhərli qazlar bizi xəstələndirə bilər. Hər bir sürücü mütləq bunu normal vəziyyətə salmalıdır və qanunları da bilmək ən yaxşısıdır. Yeni bir başlanğıc, yeni bir təcrübə və yeni bir dünyaya açılan pəncərə kimidir. Jetur, gələcəyə toxunmağı sevənlər üçün.